9-cu sinif buraxılış imtahanı üçün nümunəvi imtahan tapşırığı izahlı əlli ilə təqdimat nömrə 3. Bu təqdimatda şagirdlərə 10 tapşırıq təqdim olunur. Bu tapşırıqlar orta məktəb proqramı, yəni 9-cu sinifə qədər olan dərslikdəki proqramlar əsasında tərtib edilmişdir. Buyurub tanış ola bilərsiniz. Tapşırıq nömrə 1. Bir nömrəli tapşırıqda bərabərçilik verilib və bərabərçiliyin ən kiçəli üçün hesablama zəncirinin bərpa edilməsinin tələb olunur. Bu bərabərçilikdə birinci vuruq gördüyünüz kimi bu şəkildə yazılır və bu o deməkdir ki, bu vuruq müsbətdir. Müsbət isə ikinci vuruqda müsbətdir, hasili müsbət olma şərtinə görə. Buradan da A-nın 1,13-dən böyük bərabərliyi alınır. Və bu A dəyişənin qiymətlər çoxluğun ən kiçiyi A bərabər 1,13 olacaqdır. Və aparılan hesablamalardan sonra cavabı mənfi 2 olduğunu alırıq. Çalışma nömrə 2. Verilmiş bu ifadə ki, modul daxildir. Bu ifadə ən kiçik qiymət aldıqda, deməli bu iki kökün hasilinə ibarət ifadənin qiymətin nəyə bərabər olduğu soruşulur. Aydındır ki, modul daxil olan ifadənin ən kiçik qiyməti x-in 3 qiymətində olur. Və x-in 3 qiymətində bu ifadənin, modul daxil olan ifadənin ən kiçik qiyməti mənfi 7-yə bərabərdir. Və kök daxil olan ifadəni çeviririk. Çeviririk, müxtəsər vurma düsturlarının tətbiqi ilə, mənfüsli tam qüvvətin tətbiqi ilə aparılan çevrilmələr bu ifadəni, bu hasilin mənfi 8-3 olduğunu gətirib çıxarır. Əlbəttə ki, bu ifadədə aşağı köklərin hesablanmasında x-ın hansı ki modul daxil ifadənin ən kiçik qiymətinə səbəb olan x-in 3 qiymətini nəzərə alıb hesabladıq. Cavab mənfi 8-3 olur. 3 nömrəli çalışma kvadrat tənliyin köklərindən birinin İki bucağı 60 böyük diaqonalı 6 kökə 4 cm olan rombun tərəfinə bərabər olduğunu göstərir və tənliyin kökləri cəmini soruşur. Və bu şəkildə biz nəzər yetirsək, bucaq B 60 dərəcə isə A, B, O bucağı 30 dərəcə olacaq və 30 dərəcəli bucaq qarşısındakı katet, bu katet pitonuzun yarısına bərabərdir və bu verilənlər əsasında, Pifaqor teoreminin tətbiq əsasında məsələ öz həllini tapır. Və buradan biz x-in 6 qiymətini tənlikdə yerinə yazaraq, yəni ki, x-in 6 dağılırıq müəyyən hesablamalardan sonra və m-3-ün 4,3 olduğunu görürük. Və Biot teoreminə görə də burada m tənliyin kökləri cəminə bərabərdir. Yəni, tənliyin kökləri cəmi də 4,3 olacaqdır. Keçirik 4 nömrəli çalışmaya. 4 nömrəli çalışmada belə bir paraleqram verilir. M nöqtəsi AD tərəfinin orta nöqtəsi. Yəni, BM mediandır. Və BD diaqonalını çəksək, nəticədə aşağıda şəkil alınır, yəni ABM və BM düz bucaqları alınır. Bu üç bucaqların sahələri də bərabərdir. Yəni, hündürlüyü eynidir, oturacaqlar da bərabərdir. Və bu bərabərlikdən burada məsələn həlli göstərilir və biz, deməli, buradan bu nəticəyə gəldik ki, trapesiyanın sahəsi 18 kvadrat metrə bərabərdir. Şəkilə görə, şərtə görə
Biz bucağının sahəsi ilə trapesiyanın sahəsi bərabərdir. Və buradan da biz bu perimetr düsturundan və biz bucağının sahə düsturundan bu sistemi alırıq. Bu sistemdən də biz x və y üçün 2, 9 qiymətlərini tapırıq. İsə tələb olunan biz bucağının tərəfləri olur. Keçirik, demək, məsələ nömrə və aktarırıq burada. Yadırıq 6 nömrəli çalışmaya. 6 nömrəli çalışma, demək, 6 nömrəli çalışma burada bizə ehtimalla bağlı çalışmadır. 2 də qutudur, alma portağal var və A qutusundakı almaların sayının portağalların sayı nisbəti 5-in 7-də kimidir. B qutusunda almalar portağalların 4-də 3-ü qədərdir. Bir meyvə çıxarırsa onun alma olma ehtimalı hansı qutuya görə daha böyükdür. Və burada məsələn həlli verilir. Asan bir məsələdir. Məsələ fikir verin. Və məsələni biz demək bu qaydada yerinə yetiririk. Gəlib nəhayət alırıq ki 12-də 5, yəni bu 12-də 5 olur P alma, deməli bir alma yeyvən alma olma ehtimalıdır 12-də 5 və cavab B qutusuna görə tapırıq ki daha böyük. 7 nömrəli çalışma. Gəlir 7 nömrəli çalışmada mərkəzi koordinat başlanğıcına yerləşən çevrədi mənfi 4 nöqtəsindən keçir. Bu çevrənin 45 dərəcəli mərkəzi bucağına uyğun sektorun sahəsini tapın. Bu sektorun sahə düsturu bu şəkil verilən nöqtədir. Bu çevrənin tənliyidir. Və bu hesablamaları aparsa, bu düsturlardan istifadə etsək, sektor üçün 9,8-də 3 sahə vahidi tapmış olur. Gəlir 8 nömrəli məsələ situasiya məsələsidir. Deməli, paraşütlü gəmilər dünya ticarətinin 95%-i dəniz nəqliyyatları ilə daşınmaqdadır. Benzinin qiymətinin bahalı olduğu və ekologiya zərər verdiyi üçün mühəndislər külək enerjisindən istifadə etmənin yollarını axtarırlar. Mühəndislər gəmilərə paraşüt taxmaqla yanacaq sərfinin azaltmağı planlaşdırırlar. Paraşütün yuxarı dardan külək gəminin də hərəkətinə kömək edir. Yanacaq sərfiyyatının aparılan sınaqlarda xeyli azaldığı müşahidə edilir. Bu situasiya əsasında 8 nömrəli məsələdir. Buyurun, baxa bilərsiniz 8 nömrəli məsələ. Burada 150 metr yüksəklikdə sürəti soruşur. Mexanik səhv düşüb. Üzrəsirik. Və məsələn, həllə aşağıdakı şəkildə ədədin faizinin tapılma qaydasına əsasən da tapılır. Və küləyin 150 metr yüksəklikdə sürəti göyərdəki sürətindən saatdə 70 kilometr çox olacaq. Və bu da cəmlənir 35 kilometr saatda verir. Gəlir buradan 9 nömrəli məsələ. Situasiya əsasında təqdim olunur. Deməli, şəkillə bağlı məsələdir. Və paraşüt gəminin ilə 45 dərəcə bucaq altında dartır. Və bu halda kəndirin uzunluğu nə qədər olmalıdır? Soruşur. Məsələn, həlli ilə tanış olun və müəyyən hesablamalar aparandan sonra baxırıq ki, Pifaqor teoremi əlbəttə tətbiq olunur burada şəkildə gördüyünüz kimi. 45 dərəcəli bucaqda qarşı katetlər bərabərdir. Və nəticə olaraq kəndirin uzunluğunun 150 kökaltı 2 olunduğu alınır. Və nəhayət 10-cu tapşırıq
Böyük dalğa gəmisində istifadə edilən yanacağın 1 litrin qiyməti 42 manatdır. Nəqliyyat şirkətinin sahibi yanacaq məsrəflərini azaltmaq üçün gəmiyə paraşüt taxmaq planlaşdırır. Bununla da işlədilən yanacaq həcmini 20% azaldığına ehtimal edir. Müəyyən şərtlərdir gəmi ilə bağlı. Aşağıdakı sual qoyulur. Gəmiyə paraşüt quraşdırılmasının qiyməti 2 milyon 500 min manatdır. Neçə ildən sonra qənaət edilmiş yanacaq qiyməti paraşüt xərclərini ödəmiş olar və müəyyən hesablamalar aparandan sonra məsələlə tanış olun. Bu da 9 ildən sonra deməli biz qənaət edilmiş yanacaq qiyməti paraşüt xərclərini ödəmiş olur. Əziz uşaqlar, sizə imtahanda uğurlar arzulayırıq və gələcək təqdimatlarla tanış olmaq üçün kanala abunə olmağı unutmayın. Sağ olun. Gələn görüşlər edək.